Məlum olduğu kimi, ATƏT-in Minsk qrupunun həmsədrləri Fransadan Stefan Viskonti, Amerika Birləşmiş Ştatlarından Andrew Schiffer və Rusiya Federasiyasından Igor Kovayev bəyanat yayıb. BMT Baş Assambleyası çərçivəsində Ermənistan və Azərbaycan Xarici İşlər Nazirliyi rəhbərlərinin son konstruktiv görüşü fonunda həmsədrlər Azərbaycanın bir erməni hərbiçisini azad etməsini alqışlayıb. Həmçinin mümkün deeskalasiya və humanitar tədbirlər müzakirə edilib. O cümlədən həmsədrlə görüşməyə hazır olan Prezident İlham Əliyev və Başnazir Nikol Paşinyanın açıq bəyanatlarını da alqışlayıblar. Onlar tərəflərlə belə bir görüşün şərtlərini və detallarını müzakirə etməyi səbirsizliklə gözlədiklərini və bu prosesdə növbəti addımları müzakirə etmək üçün yaxın gələcəkdə bölgəyə səfər etməyə hazır olduqlarını bir daha bəyan ediblər. Maraqlıdır, bütün bu deyilənlərin fonunda mümkün Əliyev-Paşinyan görüşündə hansı məsələlər müzakirə edilməlidir? Sözü gedən məsələ ilə bağlı fikirlərini Bakı Xəbərlə bölüşən politoloq Elşən Manafov bununla bağlı bir sıra məqamlara toxundu. Azərbaycanın və Ermənistanın dövlət və hökumət başçıları arasındakı münasibətlərdəki problemlərin həlli məqsədi ilə yüksək səviyyədə görüşün keçirilməsi region üçün həyati əhəmiyyət kəsb edəcək bir məsələdir. Münaqişə tərəfləri olan bu dövlətlər arasında münasibətlərdə həllini gözləyən məsələlər ətrafında razılıqlar əldə etmədən, bütövlükdə regionda stabillik və təhlükəsizliklə bağlı problemləri tam mənada həll etmək mümkün deyil. Danışıqlarda müzakirə predmeti ola biləcək məsələlər isə çox çeşitlidir. Bura diversantların qaytarılmasından tutmuş dövlətlər arasında delimitasiya və demarkasiyaya qədər olan bir sıra məsələlər daxildir. Ancaq gündəmdə olan əsas məsələlərdən biri, əlbəttə ki, Moskva razılaşmasının şərtlərinin Ermənistan tərəfindən yerinə yetirməsi ilə bağlı olan məsələdir. Yəni, nəqliyyat kommunikasiya dəhlizlərinin açılması, ən nəhayət tərəflər arasında böyük sülh sazişində şərtlərinin müəyyənləşdirilməsinə ehtiyac var. Çünki tərəflər faktiki olaraq hələ də müharibə vəziyyətindədir. Nəhayət, Ermənistan ATƏT Minsk qrupu vasitəçiliyi ilə Dağlıq Qarabağla bağlı danışıqların da bərpa edilməsində maraqlıdır. Sonuncunun çıxmaq şərti ilə rəsmi Bakı bütün məsələlər ətrafında müzakirələrə hazırdır. Vasitəçi tərəf olaraq Avropa İttifaqı da artıq öz mövqeyini ortalığa qoyub. Azərbaycan Prezidentinin də məhz Avropa İttifaqının vasitəçiliyi ilə danışıqlara hazır olmasını bildirməsi ölkəmizdə ATƏT Minsk qrupunun məlum mövqeyinə münasibətdən irəli gələ bilər. Paşinyan son açıqlamalarını da nəzərə alsaq, erməni tərəfi də danışıqlara hazırdır. Lakin tərəflərin fərqli niyyət və mövqelərlə danışıqlara getməsi indiki mərhələdə danışıqları əngəlləyə bilər. Bu baxımdan da bir mənalı proqnoz vermək çətindir.